Salam, hörmətli Binokul kanalının izləyiciləri. Düz xətti bərabər sürətli və dəyişən sürətli hərəkətə aid test tapşırıqların izahını təqdim etməkdə davam edirəm. 141 nömrəli test tapşırığına baxaq. Sual belə qoyulub: Eyler-Ven diagramında düz xətt boyunca hərəkət edən A və B avtomobillərin sürətlərin proyeksiyasının zamandan asılıq qrafiklərinə uyğun bəndləri müəyyən edin. Qrafiklərdən biri belədir, şəkildə siz görürsünüz qabağınızda mütləq yəqin ki, test toplusu var, Dövlət İmtihan Mərkəzinin bıraxdığı. Sürətin proyeksiyası zamandan asılıq qrafiki belə yönəlib. Burada görünür ki, sürətin proyeksiyasının başlanğıc nöqtəsi mənfidir. Yəni bura V0 başlanğıc sürət mənfidir və getdikcə modulca artır. Ona görə biz buna deyirik bərabər yeniləşən hərəkət. Deməli, seçilmiş oxun əksi istiqamətində bərabər yeniləşən hərəkət edir. Bərabər yeniləşən hərəkət edirsə, onda V0x ilə AX vektorun proyeksiyaları eyni istiqamətdədir. V0x mənfidirsə, göründü ki, mənfidir, onda AX də kiçikdir 0. Deməli, bu Eyler-Ven dairələrini cavablandırmaq üçün, yəni düzgün cavabları tam mütləq qrafikin özünü oxumağı bacarmaq lazım. İndi cavablara baxaq görək, 1-ə hansı aid olacaq, 2-ə hansı aid olacaq. Baxaq bura. Mənim 1, 2, demək, hər ikisinə aid olandı, 3 də, 3-cü demək. Bir də yazıb ki, bərabər yeniləşən hərəkətidir. Bəli, dedik ki, başlanğıc sürətlə tərcim proyeksiyalar eyni işarəlidirsə, eyni istiqamətdə yönəlibsə, bərabər yeniləşən hərəkətidir. Deməli, 1, bura aiddir, sonra bərabər yavaşlanan o x oxunun əksi istiqamət hərəkət edir. Bəli, o x oxunun əksi istiqamətində hərəkət edir. Bunu əli qoyaq kənara. 3. Tərcim proyeksiyası müsbətdir. Yanlış bu variant, bu A cismi üçün. Sürət vektoru tərcim eyni istiqamətlidir. Bəli. Bu 1 ilə 5 yalnız deməli A cisminə aiddir. B cisminin sürətin proyeksiyası zamandan asılıq qrafiki isə, yəni, deyirəm siz şəkildə görürsünüz test toplusunda onu, fikirin belə yönəlib. Burada yenə mənfidir başlanğıc sürətin proyeksiyası. Amma qrafik getdikcə zaman oxuna yaxınlaşır. Əgər sürətin proyeksiyasının zamandan asılıq qrafiki zaman oxuna yaxınlaşırsa, o deməli, sürət azalır deməkdir. Modulca azaldığı üçün biz buna bərabər yavaşlayan deyəcək. Bərabər yavaşlayan hərəkətdə başlanğıc sürətlə tərcim proyeksiyaları əks işarədir. Onda belə çıxır ki, AX müsbətdir. Demək, qrafiki belə oxuduq. Bu cisim seçmiş oxun əksi istiqamətində bərabər yavaşlayan hərəkət edir. Həm birinci cisim, həm də bir deməyək, həm A cismi, həm də B cisimləri, yəni avtomobilləri seçmiş oxun əksi istiqamət hərəkətindən 3 hər ikisinə aiddir. İndi ikinci yazıb bərabər yavaşlayan hərəkət edir. Bəli. B cismi bərabər yavaşlayan hərəkət edir. İşarələr fərqlidir, göründüyü kimi onun izahını yetərli qədər verdim. 4 tərcim proyeksiyası müsbətdir. Bəli. Bu variantlar harda görürük? B-də. Deməli, 141 nömrəli testin cavabı B variantı. 142 nömrəli test tapşırığına baxaq. Eyler-Ven diagramında düz xətt boyunca hərəkət edən A və B cisimlər hərəkət tənliklərinə uyğun bəndləri müəyyən edin sualı qoyulub. Bu, mahiyyət etibarilə 141 nömrəli test tapşırığına oxşasa da daha maraqlı test tapşırığı sayılır bu. Deməli, A cisminin koordinat düsturuna, tənliyinə baxsaq, onu müqayisə eləməliyik biz bərabər təcili hərəkətdə son koordinat düsturuna. Mən deyərdim ki, bu fəslin
ən vacib test tapşırıqlarından biridir. Mən sol koordinat düsturu belədir. Bunu müqayisə eləsək A cismi üçün x 0, 0'dır. V 0, mənfi 10 metr bölünsün saniyədir. Və A bölünsün 2'nin yerində 1 dayandığından AX da bərabərdir 2 metr bölünsün saniyə kvadratı. Göründüyü kimi başlanğıc sürət və təcrin işarələri müxtəlifdir. Deməli, bu cisim bərabər yavaşlayan hərəkət edir və başlanğıc sürət mənfi olduğundan seçilmiş oxun əksi istiqamətində bərabər yavaşlayan hərəkət edir. Bu sözləri B cismi üçün də deməyə çalışaq. Təbii ki, uyğun kəmiyyətləri tapdıqdan sonra yenə həmin bu ana düsturla müqayisə eləsək, V0x bərabər mənfi 10 metr bölünsün saniyə, sürət başlanğıc və A bölünsün 2'nin yerində mənfi 1 dayandığından AX bərabərdir mənfi 2 metr bölünsün saniyə kvadratı. Burada A bölünsün 2 görürsün, burada A bölünsün 2'nin yerində burada 1 dayanıb, burada isə mənfi 1. İndi burada görürük ki, başlanğıc sürətlə təcrin işarələri eynidir. Deməli, bərabər yeniləşən hərəkət edir və başlanğıc sürət mənfi olduğundan seçilmiş oxun əksi istiqamətində bərabər yeniləşən hərəkət edir. Bunları araşdırdıqdan sonra indi cavablara baxaq. 1. Bərabər yeniləşən hərəkət edir. Bu, aiddir B cisminə. Yalnız B cismində. Bura biz yazırıq 1. 2. Bərabər yavaşlayan hərəkət edir. Bu, bir cisminə aiddir. 5 saniyə zaman müddətindən sonra dayanar. Bu nə deməkdir? Vx bərabərdir. V0 x üstə gəl. Ax deyə. Bu, bərabər təcil hərəkətə son sürət düsturdur. Dayanırsa, demək, son sürət 0-dir. Bərabərdir. Bunu A cismi üçün yazsaq, mənfi 10 üstə gəl. 2 vurulsun 5. Bərabərdir 0. Deməli, bu İkinci cisim üçün yazsaq isə bu sıfıra bərabər olmayacaq. Deməli, 5 saniyə sonra dayanar. Bu A cisminə aiddir. Onu da biz yazırıq, deməli, birinci dairəyə. Dördüncü, OX oxunun əksi istiqamətində hərəkət edir. Hər ikisi başlanğıc sürət mənfi olduğuna OX oxunun əksi istiqamətində hərəkət edir. Demək, 4 ikisinin kəsişməsinə ortaqdır. 5. Sürət vektoru təcil vektoru eyni istiqamətdə yönəlmişdir. Bu, B cisminə aiddir. Deməli, 2, 3, 4, 1, 5. Bu da Y variantında. Görün, 142 nömrə test sayının cavabı deməli, olacaq Y variantı. 143 nömrəli test tapışına baxaq. Düz xətt boyunca hərəkətlə iki cismin sürətinin proyeksiyon zamandan asılı qrafiklərin əsasən Euler-Venn diagramına uyğun ifadələri müəyyən edin. Əvvəlcə qrafikləri oxuyuram. Fikir verin, bir cismi başlanğıc sürət mənfi 10 olmaqla ilk 5 saniyə ərzində seçilmiş oxun əksi istiqamətində bərabər yavaş hərəkət edir. İkinci cisim başlanğıc sürət mənfi 15 metr saniyə olmaqla ilk 5 saniyə ərzində o da bərabər yavaşlayan hərəkət edir. İndi cavablara baxaq. Təcil modulu 2 metr bölünsün saniyə kvadrat. Təcil düsturunu yazaq. A bərabərdir, daha doğrusu AX bərabərdir. VX çıxılsın, V0X bölünsün T. Bu da bərabərdir. Birinci cisim üçün yazsaq. VX son sürət 5 saniyə sonra 0'dır. Başlanğıc sürət mənfi 10. O mənfi mənfi üstə gələ çevriləcək. Bölünsün 5 bərabər 2 metr bölünsün saniyə kvadratı. Bunu biz ikinci cisim üçün yazsaq, orada 3 alınacaq. Onun cavabı yoxdur. Deməli, tərcüm oldu ki, bu birinci cismə aiddir. Deməli, burada Euler-Venn dairələrini çəkək, eyni zamanda göstərək biz tapdığımızı bura qeyd edək. Bu birinci cisimdir, bu ikinci cisim. Ortaqlar buraya yazaq daha doğrusu. İndi B
bir tərzim oldu. 2 metre bu bir dairedir. X oxun əksi istiqamətində bərabər yavaş hərəkətdir. Hər ikisi X oxun əksi istiqamətində bərabər yavaş hərəkətdir. Niyə? Hər ikisinin başlanğıc sürəti mənfidir, təcillər müsbət. Deməli ki, hər ikisinə aiddir. 3. Sürət və təcil vektorları əks istiqamətdə yönəlib. Hər ikisində belədir. Burada 1 üçün hesabladıq, müsbət oldu. Başlanğıc sürət isə mənfi idi. 2 üçün də seçilmiş oxun əksin bərabər yavaşın təcilin proyeksiyası müsbət. 4. 5 saniyə ərzində 25 metr yol gedib. İndi düsturu yazaq biz. S bərabərdir. V 0 T üstə gəl. A T kvadrat bölünsün ki. Birinci cisim üçün V 0 0 olduğuna onda bu 0'a gedər. A T A'nı tapmışıq. 2 T də 5 verilib bizə. Bölünsün ki. Bu da bərabər 25 metr. Deməli 4 aiddir birinciyə. İndi 5. Dayana qədər getdiyi yol və yer dəyişmənin modulu bərabərdir. Bəli, bunlar hərəkət istiqaməti dəyişmədiyi üçün eyni olacaq. Düz xətt boyunca hərəkət edir və hərəkət istiqaməti dəyişmədiyindən yol və yer dəyişmə bir-birinə bərabər olacaq. 5 hər ikisinə aiddir. 6. İkinci saniyədə sürətin modulu 9 metr bölünsün saniyə olub. Bu, mən fikrimcə, ikinci cismə aid olacaq. Onun son sürət düzü Vx bərabərdir. V0x üstə gəl Ax T yazsaq, bizə deməli təcil lazımdır. İkinci cismin təcilini tapaq, yəni bu düsturə müraciət edirik. 5 saniyə sonra sürəti 0 olub, başlanan sürə mənfi 15, üstə gəl 15, 5 bərabərdir 3. Onda bu düsturu tətbiq eləsək biz mənfi 15 üstə gəl 3 vurulsun. İkinci saniyədə 2 bərabərdir mənfi 9. Bizə deyir ki, sürətin modulu. Düzdür, burada mənfi alınır. Amma bizdən sürətin modulu soruşduğundan bu da deməli 3-ə aid. Deməli, bunlar hansı variantdadır? 1, 4, 2, 3, 5, 6 C variantında. 143 nömrəli test tapşırığının cavabı C variantı. 144 nömrəli test tapşırığı eynən bu tipdə olduğundan onu araşdırmırıq. Onda 145 nömrəli test tapşırığına baxaq. Eylenfeyn diagramına əsasən düz xətt boyunca hərəkətdən iki cismin sürətinin proyeksiyasının zamandan asıq qrafiklərinə uyğun bəndləri müəyyən edin. Yenə qrafikləri oxumağa çalışacağım. Deməli, qrafikə baxan kimi bax, siz də deyə bilməlisiniz. Bu cisim başlanğıc sürət 0 olmaqla seçilmiş ox istiqamətində bərabər yeniləşə hərəkət edir. Nəzəri kitablarda yetərli qədər bunun haqqında məlumat var. Ayrıca canlı yayımda açacağım bir gün bu fəslə aid. Yorumlarınızda bildirərsiniz. Nə vaxtda olmağını istərdiniz. İkinci cisim isə başlanğıc sürət görürsünüz ki, müsbətdir. Getdikcə zaman oxuna yaxınlaşır. Bayaqki testlərin birində demişdik ki, onda bu cisim bərabər yavaşlayan hərəkətdir. Çünki sürət getdikcə sıfıra yaxınlaşır. Bunları dedikdən sonra bəndlərə baxaq. Cisim bərabər yavaşlayan hərəkət edir. Bu ikinci cismə aiddir. Seçilmiş ox istiqamətində bərabər yavaşlayan hərəkət edir. Bir deməli, 3-ə aiddir. 3-ün yazmış dairəyə qoyuruq. Sonra, cisim bərabər yeniləşən hərəkət edir. Bu, birinci cisimdir. Cisim ox istiqamətində hərəkət edir. Hər ikisi başlanğıc sürət birində müsbət olduğu üçün deyə bilirik. Demişik ki, nəzəri hissədə başlanğıc sürət 0-sa, təcilin işarəsinə görə deyirik ki, təcil müsbət olduğundan birinci cisim üçün. O da deməli, seçilmiş ox istiqamətində hərəkət edir. 3 hər ikisinə aiddir. 4. Cismin təcil modulu sabit. Bəli, sürətin proyeksiyasının qrafikləri əgər Kx və yaxud ki, Kx də gəl B funksiyasının qrafiklərini oxşursa, bu bərabər təcil hərəkət, yəni təcil sabitdir.
4 de her ikisine aitti. 5, cismin başlangıç sürati sıfırdan farklıdır. Bu ikinci cisme aitti. Çünkü birinci cismin başlangıç sürati sıfırdı. 145 numaralı test tapşırığının cevabı 2, 3, 4, 5, 1 bu olacak Y variantı. ...146 nömrəli test tapşırıqları... ...əvvəl baxdım test tapşırıqları uyğundur... ...şifahi deyib keçirəm... ...deməli, birinci qrafikə baxanda deyirik ki... ...bu cisim başlanıb sürəti sıfır olmaqla... ...seçilmiş oxun əksi istiqamətində... ...bərabər yeniləşən hərəkət edir... ...ikinci cisim isə... ...başlanıb sürəti mənfi olmaqla... ...seçilmiş oxun əksi istiqamətində... ...bərabər yavaşlayan hərəkət edir... Və 146 növrəli test tapşırığının cavabı Y variantı olacaq. 147-yə baxaq. Bərabər yeyinləşən və bərabər yavaşlayan hərəkətlər üçün verilmiş ifadələri Euler-Venn diagramına uyğun müəyyən edin. Bu birinci dairə, bura bərabər yeyinləşən hərəkətə uyğunları yazmalıyıq. İkinci dairə, bərabər yavaşlayan hərəkətə uyğun. İndi bəndlərə baxaq biz. 1. Yer dəyişmənin proyeksiya zamandan şəkildəki kimi asılıdır. Cisim əgər seçilmiş ox istiqamətində bərabər yavaşlayan hərəkət edirsə, bəli, yer dəyişmənin proyeksiya zamanı asılı qrafik belə olur. Deməli, 1 aiddir, deməli, 3 dairəsinə yazırıq. Sonra 2. Sürətin modu zaman keçdikcə artır. Bərabər yeniləşən. Yeniləşən nə deməkdir? Sürət... Məsələn, sıfırdan başlayırsa, 0, 10, 20, 30, 40, belə get-gedə sürət artır, bu hərəkət bərabər yeyinləşən hərəkət adlanır və artıq modulca deyirsə, 0, mənfi 10, mənfi 20, mənfi 20, yəni seçmiş oxun əksi istiqaməti sürət getdikcə artır deməkdir, deməli, bərabər yeyinləşən hərəkətə 2 aiddir. 3. Sürətin modu zaman keçdikcə azalır, bu bərabər yavaşlayan hərəkətə aiddir. 3 deməli, ona aiddir. 4. Təcrim modu sabitdir. Bərabər yeniləşən, bərabər yavaşan. Burada bərabər olan nədir? Sürət dəyişməsi. Vahid, bərabər zaman fazi sürətin dəyişməsi sabit olduğu üçün təcrimin proyeksiyası da sabitdir. Deməli, 4 hər ikisinə aiddir. 5. Geri dəyişmənin proyeksiyası zamandan şəkildəki kimi asılısı bəli. Bu cisim seçilmiş ox istiqamətində bərabər yeniləşən parabolanın sağ qolu üzrədir. Deməli, 5 bir cisminə aiddir. 6-ya baxaq. Sürətin proyeksiyası zamandan xətti asılıdır. Bərabər yeniləşən və bərabər yavaşan hər ikisində sürətin proyeksiyası bəli. Xətti asılı olur zamandan. 6 da hər ikisinə aiddir. 2, 5, 4, 6, 1, 3, C variantında görürük biz. 147 növrəli test tapşırığının cavabı C variantı. 148 də 147-nə eyni olduğuna görə 149-a baxaq. Bərabər yeniləşən və bərabər yavaşlayan hərəkətlər üçün verilmiş ifadələr Euler-Venn diagramına uyğun müəyyən edin. 1. Sürətin proyeksiyası zamandan şəkildəki kimi asılıdır. Bəli, bərabər yeniləşən hərəkətdə sürətin proyeksiyası belə olur. Demək, 1-i buraya yazırıq. 2. Sürətin proyeksiyası zamandan şəkildəki kimi asılı bu bərabər yavaşlayan. Demək, birinci cisim, daha doğrusu bu bir qrafiki başlanıb sürəti sıfır olmaqla seçilmiş ox istiqamətində bərabər yeniləşəndir. 2 isə başlanıb sürəti müsbət olmaqla seçilmiş ox istiqamətində bərabər yavaşlayan. İkini buraya yazırıq. Ümumi şəkildə demişdi ki, sürətin proyeksiyası zamandan asılı qrafiki təcili hərəkətdə getdikcə zaman oxuna yaxınlaşırsa, deməli, getdikcə sıfıra yaxınlaşır deməkdir, o da bərabər yavaşlanır. 3. Yer dəyişmə zamanın kvadratik funksiyasıdır. Bu, hər ikisinə aiddir, çünki bərabər təcili hərəkətdə yavaşlayan olsa da, yeniləşən olsa da, bir dəqiqə, yox. Yeniləşən hərəkətdə, üzr istəyirəm, yeniləşən hərəkətdə kvadratik asılıdır. Deməli, bu yerləşən 3 bura aiddir. Bir dəqiqə, 3 kvadratik asılıdır. Sürətim hər ikisi, yeniləşən, yavaşan,
Kvadratik aslı düzlük. Her bu üç her ikisine aitti. Kvadratik aslı her ikisine aitti. Yayınlaşan olsa, yavaşlanan olsa da yerleşme düstun yazdım bura. Sx beraberdi. V0t üste gel. At kvadratik bölünsün iki. Burada işaretler değişebilir misin? Ama düstur değişmez. Yani kvadratik aslıdır. Her ikisine aitti. 3, 4. Sürat ve tecil vektorları bir de biz istedim. Kvadratik aslıdır. Nasıl bak? T kvadratına bu demektir. 4'e bakalım. Sürat ve tecil vektör eyni istikamette yönelir. Bu beraber yayınlaşende olur. Demek 4 buna aitti. 5. Tecil modu sabittir. Bu her ikisine aitti. Çünkü beraber yayınlaşan olsa da bayağı da geydilemiştik. Beraber yavaşlayan olsa da tercil sabittir modulca. Demek 1, 4, 3, 5, 2 bu da 149 numaralı testte cevap C variantı. Hmm. 151 numaralı test tapşırığına bakaq. Beraber tercil hareketle cismin T beraberdir. 2 saniye sonra zaman andı diye süreti Vx beraber 10 metre bölünsün saniyedir. T beraber 4 saniye zaman da ise süreti Vx beraberdir 16 metre bölünsün saniye olarsa cismin tercih modunu ve başlangıç süretinin hesaplanması talep olunur. Tercihin proyeksiyasının düsturunu yazaq. Modul deyəndə onu yazmaya ehtiyac yoxdur. AX burada VX'lar yazmaya ehtiyac yox idi. Yəni bunlar silmək olar modul soruşduğu üçün. A bərabərdir. V çıxılsın. V0 bölünsün T. V qəbul edək 16. V0 10. T də 4-dən 2 çıxanda 2. Bu da bəl 3 metr bölünsün saniyə kvadratı. Sonra bizdən başlanğıc sürəti soruşur. V sıfırı da gel A, T. Buradan da V biz 10 yazsaq, təbii ki 16 üçün yaza bilərik bunu. 10 üçün yazıram mən. V sıfırın tapılması tələb olunur. 3 vurulsun. 2 saniye zamanında 10 olduğu üçün burada T2 yazırıq. Buradan da V sıfır bərabərdir. 4 metr bölünsün saniye. Bunu hansı variantda gördük biz? 3, 4, B variantı. İndi baxaq 152 nömrəli test tapşırığına. 152 nömrəli test tapşırığına baxaq. Şəkli görürsünüz. Burada çəkmişəm əlavə olaraq. Başlanğıc koordinatları eyni olan iki cismin sürətinin proyeksiyasının zamandan asılı qrafiki verilmişdir. Hansı zaman anında cismlər arasında məsafə ən böyük olacaqdır? Deməli, başlanğıc koordinatlar eyni, bak, eyni sürətlə də başlanğıc sürətlə hərəkətə başlayıblar. Bir cismi düz xətti bərabər sürətlə hərəkət edir. İki cismi seçmiş olsun bərabər yavaşlayan, sonra yeyinləşən, yeyinləşən hərəkətini davam etdirir. Deməli, indi bizdən soruşur ki, hansı zaman anında onlar məsafə ən çox olacaq? Bir cismi sabit sürətlə düz xətti bərabər hərəkət davam edir. Amma bu getdik sürəti azalır, azalırsa deməli bu bir cismi öndə sürətlə gedir deməli başlanğıc. Digərsə geridə qalmaqda davam edir. Geridə qalmaqda davam edir ta 4-cü saniyə. T4 müddətində sürətlər eyni olub sonra ikinci cismin sürəti getdikcə artır deməli. Əvvəlcə T4 anına qədər bir cismlə uzaqlaşmaqda davam edir. T4 andan sonra sürəti artırdığı üçün getdikcə ona yaxınlaşmağa başlayacaq. Bəs hansı zamanda ən çox olacaq məsafə? Biz də bilirik ki, sürətin proyeksiyası zamandan asılı qrafikinə görə yolu və yer dəyişmə necə tapırıq? Həmin qrafiklər zaman oxuyunu əmrə gətirdiyi fiqurun sayəsinə görə. İki cismin getdiyi yol veya yer değişme fikirlerini bu sahede bir cismin ise bak bu düz bucaklının sahesidir. Burayı şimdi şıkladım. Yer ise onlar
arasındaki fərq göründüyü kimi 0T4 müddətində o fərq ən böyük olur. Bu işlədiyim figurun tamamıdır. Amma T1 anda yalnız buradır. T2 anda bu hissədir. Amma T4-də fikir verin, nə qədər onlar arasındakı məsafə çoxdur. Ona görə də 152 nömrəli test tapşırığının cavabı A variantı olacaq. 153 nömrəli test tapşırığına baxırıq. Sürətin proyeksiyası, iki maddi nöqtənin sürətin proyeksiyası zamandan asılı qrafikləri verilib. Şəkildən göründüyü kimi cismlərdən biri başlanan sürət 4 olmaqla seçilmiş yox istiqamətində düz xətti bərabər sürətlə hərəkət edir. Digər isə başlanan sürət 0 olmaqla seçilmiş yox istiqamətində bərabər yeniləşən hərəkət edir. Sual belə, o isoxu boyunca düz xətti hərəkət edən iki maddi nöqtənin sürətin proyeksiyası zamandan asılı qrafikləri verilmişdir. Hansı zaman anında maddi nöqtələr görüşəcəklər? Sürətin proyeksiyasının zamandan asılı qrafiklərini çəkib, onları 1 və 2 adlandıraq. Bu T, bu da V, X. Bir cisim dedik ki, düz xətti bərabər sürətli hərəkət edir. Digəri bərabər yeniləşən hərəkət edir. Bura 4 yazaq, bura da 4 yazaq, bura 0. Bunu bir cismə adlandıram, bunu iki cismə adlandıram. İndi, dedik ki, bir cismi seçmək düz xətti bərabər sürətlə hərəkət edir. Və burada da sonra hansı zaman anda maddi nöqtələr görüşəcəklər? Görüşəcəklərsə onların demək, görüş nöqtəsində koordinatları eyni olmalıdır. X1 bərabər X2. X1 cismi düz xətti bərabər sürətlə hərəkət edəndən onun koordinat son koordinat düzdür. X0 üstə gəl VXT-dir. İkinci cisim üçün bərabər X0 üstə gəl V0XT üstə gəl AXT kvadrat bölünsün. Çünki iki cismi təcillə hərəkət edir. İndi X1 bərabər X2 və başlanış koordinatlarda eyni olduğundan bunları deməli atırıq eyni olduğundan və X1-i X2-i bərabərləşdiririk. Onda eyni zamanda ikinci cismin başlanış sürəti 0 olduğundan bunu da atırıq 0-a gedir. Onda yaza bilirik deməli AXT kvadratı bölünsün 2 bərabərdir VXT. İndi ikinci cismin təcili 4 saniyə ərzində sürəti 4 vahid dəyişibsə, onda onun təcili AX bərabərdir 4 çıxılsın 0 bölünsün 4, o da bərabər 1. Yəni 1, bu da T kvadratı bölünsün 2, o da bərabərdir 4T. Buradan da çox uzatmadan T kvadratı çıxılsın 8T bərabər 0, T bərabər 8. 8 saniyə sonra bu maddi nöqtələr görüşərlər. Doğru cavab Y variantı. 154 nömrəli test tapşırığına baxaq. Düz xətti hərəkət edən cismi koordinatının zamandan asılı qrafik verilmişdir. Sonra mətərizə qeyd olunur ki, OA və BC paraboladır. Hansı ifadələr doğrudur? Bu qrafiki hər abituriyent oxumağı bacarmalıdır. Koordinatın zamandan asılı qrafik oxuyuram. OA hissəsində cisim seçilmiş olsun bərabər yavaşlayan, AB düz xətt olduğundan düz xəttin bərabər sürətli, BC də seçmiş olsun bərabər yeniləşə hərəkət edir. Və OA bərabər yavaşlayan, düz xətti bərabər sürətli və BC-də də bərabər yeniləşə. Bu dediklərim hansı variantlarsa onu tap. OA hissəsində cisim bərabər yeniləşə hərəkət edir, yanlış. 2. OA hissəsində cisim bərabər yavaşlayan, ki doğrudur. 3. AB hissəsində cisim bərabər sürətli hərəkət edir, doğrudur. 4. AB hissəsində hərəkət etmir, yanlış. BC hissəsində cisim bərabər yeniləşə hərəkət edir, doğru. Və 6-da BC hissəsində cisim bərabər yavaşa hərəkət edir, yanlış. Demək, doğrular, bizdən doğruları istəyir, mütləq bu tip test tapşırıqlarında diqqət etmək lazımdır ki, bizdən doğruları soruşur, yoxsa yanlışları.
154 nömrəli test tapşırdı deməli 2 3 5 doğrudur. 155. Düz xətti bərabər yeyinləşən hərəkət zamanı hansı ifadələr V konstant, A konstant, sürət və təcil eyni istiqamətdə yönəlir, əks istiqamətdə yönəlir. Düz xətti bərabər yeyinləşən hərəkətdə sürət qətiyyən sabit ola bilməz. A konstantdır, 2 doğrudur. Sürət dəyişməsi sabit ola bilər, amma burada sürət deyilir, yanlış. 3. Sürət və təcil eyni istiqamətdə, bəli, bərabər yeyinləşən hərəkətdən gedirsə söhbət, sürət və təcil vektor eyni istiqamətdə yönəlir. 3. Doğru, sürət və əks istiqamətdə yanlış. Deməli, 155-də 2 ilə 3 doğrudur. 156-da bunun kimi də ona da izahat verək. Düz xətti bərabər yavaşlayan hərəkət zamanı hansı ifadələr doğrudur? V konstant, A konstant, sürət və təcil eyni istiqamətdə yönəlir, əks istiqamət. Bu təbii ki 155-in əksi kimi düşünə bilərik. Bərabər yavaşlayansa sürət və təcil vektoru əks istiqamətdə yönəlməlidir. Amma bərabər yeyinləşən olsa da bərabər yavaşlayan olsa da bərabər sözü təcilə aiddir. Qüvvəyə aiddir, sürət dəyişməsinə aiddir. Burada da təcil verir. Deməli, 2 ilə 4 doğrudur 156 nömrəli test tapşırığında. 157 nömrəli test tapşırığına baxırıq. Bu test tapşırığı nəzəri hissəni yaxşı çalışan şagirdlər daha düzgün yaza bilər. Amma çətin test tapşırığı sayılmır. Sən nəzəri hissəni oxumalısan əgər sən. Elm öyrənmək istəyirsənsə, deyil mi? Hansı ardıcılıqla açar sözlərdən istifadə etməklə mətni tamamlamaq olar? Açar sözlərin bəzilərinə şəkilçi əlavə etmək olar. Deməli, açar sözlər bunlar təcil, sürət, düz xətti bərabər sürətli, düz xətti bərabər təcilli, zamandan xətti asılıdır, sabitdir. Belə başlanır cümlə, hərəkət edən cisim istənilən bərabər zaman fasilələrində sürətini eyni qədər dəyişir. Bərabər zaman fasilələrində sürətini eyni dəyişən hərəkət bərabər, düz xətti bərabər təcil hərəkətdir. Deməli, birinci gəlir, deməli, 4. Davam edək. Vahid zamandakı sürət dəyişməsinə bərabər olan fiziki kəmiyyət təbii ki, təcil adlanır. Təcil demək 1-dir. Birinci yazılıb. Hərəkət edən cisim isə istənilən bərabər zaman fasiləndə eyni yerləşmələr edir ki, bu deməli, düz xətti bərabər sürətli hərəkət. Düz xətti bərabər sürətli hərəkətdə bərabər zaman fasiləndə bərabər yerləşmələr icra olunur. Vahid zamandakı yerləşmə bu cismin sürəti adlanır. Vahid zamandakı Vx bərabərdir. Vx bərabər Sx bölünsün T-dir mi? Vahid zamandakı yer dəyişmə bu cismin sürəti adlanır. Sürət də ardıcılıqda ikinci gəlir. Açar sözlərdə. Sonra düz xətti bərabər təcil hərəkətdə təcil, düz xətti bərabər təcil hərəkətdə təbii ki təcil sabitdir. Sürət isə zamandan xətti aslıdır. Bəli. 4, 1, 3, 2, 6, 5 oldu. 157. 4, 1, 3, 2, 6, 5, 1 də baxım mən. Bəli. İndi 158 nömrəli test tapışına baxaq. Hansı halda cismin təcil vektoru şaquli istiqamətdə yuxarı yönəlir. Hansı halda cismin təcil vektoru şaquli istiqamətdə yuxarı? Cisim şaquli yuxarı istiqamətdə bərabər yavaşlayan hərəkət edirsə, cisim şaquli yuxarı istiqamətdə bərabər yeyinləşən hərəkət edirsə, bəli. Cisim şaquli yuxarı istiqamətdə hərəkət edilməli, başlanan sürət müsbətdir, yeyinləşənsə təcildir, müsbət olmalıdır. Deməli, hər ikisi yuxarı yönəlir. 2 doğrudur. 3. Cisim şaquli istiqamətdə bərabər yeyinləşən hərəkət edilir aşağı. Bu zaman hər ikisi aşağı yönəlir.
4. Cisim şagülü aşağı istikamette beraber yavaşlanırken V0 aşağı yönel, onda beraber yavaşlansa A yukarı yönelmelidir. Çünkü yavaşlayan harekette süratle tercih birbirine aksine yönelir. Ben burada 2 ile 4 doğrudur. 58 numaralı test tapşırığında. 59. Hansı halda cismin tercih vektörü şagülü istikamette aşağı yönelir? Cisim şagülü yukarı istikamette beraber yavaşlayan hareket edilir. Yani bu zaman tercih şagülü aşağı yönelir. Bir doğrudur. Cisim şagülü yukarı istikamette beraber yenileşen hareket edilir. Yanlış. Cisim şagülü aşağı istikamette beraber yenileşen. Cisim şagülü aşağı istikamette beraber yavaşlayan hareket edilir. Cisim şagülü aşağı istikamette beraber yenileşen herkes belli. Tercih de aşağı yönelir. 1 ile 3 olacak 159 numaralı testte. 160 numaralı testte bakaq. Düz xəttli hərəkət edən cismin sürətinin proyeksiyası zamandan asılı qrafik verilmişdir. Hansı ifadələr doğrudur? Doğru ifadələri tapmaq üçün bax, bu qrafiki düzgün oxumağı bacarmaq lazımdır. İndi mən burada onun qrafikini çəkib bir-bir sizə hansı aralıqda necə hərəkət etdiyini göstereceğim. Ben Vx'in T'den asılı grafikidir. Evvelce böyle. Bunu hisselere bölerek bir size okuyacağım necə hareket ettiğini. Buraya 1 adlandıraq, 2, 3, 4, 5, 6. Bu bir hissəsində bu maddi nöqtə seçmiş oksigen düz xətli beraber sürətli. İki hissəsində seçmiş oksigamətində beraber yavaşlayan. 3 hissəsində seçmiş oxun əksi istiqamətində bərabər yeniləşən. 4 hissəsində seçmiş oxun əksi istiqamətində düz xətti bərabər sürətli. 5 hissəsində seçmiş oxun əksi istiqamətində bərabər yavaşlayan. 6 hissəsində seçmiş ox istiqamətində bərabər yeniləşən. Qrafiki oxuya bilirsinizsə, cavabı tapmaq da təbii ki sizin üçün çox asan olacaq. Cisim getdiyi yol yer dəyişmənin modunda bərabərdir. Cisim əgər bax, sürətin proyeksiyası zaman oxunu kəsirsə, hərəkət istiqamətini dəyişib. Cisim trayektoriyası düz xətti hərəkət istiqamətini dəyişibsə, onda yolla yer dəyişmə heç vaxt bir-birinə bərabər ola bilməz. Və hərəkət varsa, əgər bərabər deyilsə, yol həmişə yer dəyişmədən böyük olmalıdır. Deməli, cismin getdiyi yol yer dəyişmə modundan böyükdür. Deməli, 2 doğrudur. 3. Cism hərəkət istiqamətini 2 dəfə dəyişmişdir. Bəli, qeyd elədim ki, zaman oxunu kəsdiyi anda hərəkət istiqaməti dəyişir. Bir dəfə burada 2 hissəsinə, 3 hissəsinə keçəndə burada hərəkət istiqaməti dəyişib. Bir dəfə 5-dən 6 hissələrinə keçəndə burada. 2 dəfə hərəkət istiqamətini dəyişib. Deməli, 3 də doğrudur. Cism hərəkət istiqaməti 4 dəfə də yanlış, cism hərəkət 5 dəfə yanlış. Deməli, 159 nömrəli testə çox maraqlı testlərdən biridir. Cavab 2-3 variantları olacaq. 161 nömrəli test tapışına baxaq. Yenə qeyd etmək istəyirəm ki, biz qrafiki oxumağı bacarmalıyıq. Ben indi sualı oxumadan qrafikaya baxıram. Deyirəm ki, bu maddi nöqtə ilk 2 saniyə müddətində seçilmiş ox istiqamətində bərabər yavaşlayan hərəkət edib. Sonra,
Ve ikinci saniyeden sonra seçilmiş oxun əksi istiqamətində bərabər yeniləşə hərəkət edib. Əgər seçilmiş ox istiqamətində bərabər yavaşlayansa, onda təcilin proyeksiyası mənfidir. Sürətin proyeksiyası isə müsbətdir. Və yer dəyişməsi fikir verin, hardan hərəkətə başlayıbsa, ora qayıdıb. Demək, yer dəyişmə sıfırdır. Bu deməkdir ki, bax, 10 metr gəlib əvvəlki saniyəsində yavaşlayan, sonra 10 metr həmin nöqtəyə yerləşən qayıdıb. Başlanğıc və son nöqtələr eyni olduğundan yer dəyişmə sıfır. Yol isə 10 metr seçilmiş o istiqamət, 10 metr əksi istiqamət, 20 metr. Bunları açarçılara baxmadan deməli, bunu belə oxumağı bacarmalıyıq. İndi sualımızı oxuyaq. Hansı alıcılıqla açar sözlərdən istifadə etməklə mətni tamamlamaq olar? Açar sözlərin bəzilərinə çəkilcə əlavə etmək olar. İndi oxuyuram, açar sözləri 6 dənə verilib. Yer dəyişməsinin proyeksiyasını zamandan asılı qırab vermiş cizm ilk 2 saniyə müddətində bərabər yavaşlayan, bu 4-cü açar sözdür. 2 saniyə ərzində, 2 saniyə müddətində, sonraki 2 saniyə ərzində bərabər yeniləşən hərəkət edir. İlk tevrə 2 saniyə zaman müddətində cismi sürətinin proyeksiyası müsbət 6-dır. Tərcim proyeksiyası isə mənfi 5-dir. İlk 4 saniyə hərəkət müddətində cisim getdiyi yol 10 metr, 10 metr, 20 metr, yəni 2. Yer dəyişmə modlu isə 10 metr seçilmiş olsam, sonra geri qayıdıb, yer dəyişmə oldu 0. 0 da 1-dir. Deməli, ardıcılıq 4, 3, 6, 5, 2, 1. İndi 162 nömrəli test tapşırığına baxaq. V bərabərdir. V0 üstə gəl 4T. V bərabərdir. V0 üstə gəl 4T şəklində ifadə edilmiş və düzxətli hərəkətdən cisim müşahidəyə başlayan andan 10 saniyə ərzində 350 metr yol getmişdir. Cismin başlanğıc sürətinin qiymətini hesablayın. Hesablama tipli test tapşırığıdır. O qədər çətin test tapşırığı sayılmır. Buradan görürük ki, bunu müqayisə edirsək, V bərabərdir, V0 üstə gəl AT, yəni bərabər təcil hərəkətdə son sürətinin müqayisə, görürük ki, təcil 4-də bərabərdir və bizə zaman verilib 10 saniyə, metr bölü saniyə kvadrat yazıq, sonra yolda ərzində L bərabərdir 350 metr yol. Yol düsturu L bərabərdir V0T üstə gəl AT kvadrat bölünsün ki, bu düsturla məsələni rahatlıqla həll edə bilərik. L verilib bizə 350, T 10 verilib, 10 V0 üstə gəl, A 4 verilib, 10 saniyə ərzində deyil ki, buradan da 10 V0 bərabər 350 çıxılsın 400-200 eləyər, bu da 150. Buradan da V0 bərabər 150 bölünsün 10, o da 15 metr bölünsün saniyə olacaq bu test tapşırığının cavabı. 163 nömrəli test bununla eynidir. Baxaq 164 nömrəli test tapşırığına. 164 nömrəli testdə cədvəl verilib. Cədvələ görə biz nələri tapa bilərik? T 0 saniyə bərabərdir. Zaman demək 0-cı saniyədə sürət 6 olubsa, bu deməkdir ki, başlanğıc sürət deməli 6 metr bölünsün saniyədir. Və sual qoyulub ki, bu cizm 3 saniyə müddətində neçə metr yol gedər? T bərabərdir 3 saniyə olduqda isə onun sürəti olub V bərabərdir
12 metr bölünsün saniye. Biz bu verilenlerden təcili tapa bilərik. Təcil A bərabərdir V çıxılsın V0 bölünsün T 12 çıxılsın 6 zamanda 3'dür bərabərdir 2 metr bölünsün saniye kvadrat. Bizden 3 saniye müddətinə neçə metr yol getmişdir? L bərabərdir V0 T üstə gəl A T kvadrat bölünsün 2 üstünə müraciət edirik. V0 6'dır, T 3, üstte gelin A 2, T 3, 2, o da beraberdir, 27 metre olacak bu test tapışırımızın cevabı. 165 nömrəli testine bakaq. 165 nömrəli testdən sual belə qoyulub. Düz xətli hərəkətdən cismin koordinatının zamanının asılıq qrafı verilmişdir. Başlanğıc sürət 0-dır. 4-cü saniyənin sonunda cismin sürətini soruşur. V bərabərdir sual işarəsi. Koordinatın zamanının asılıq qrafikinə görə məsələni həll etməliyik. Deməli, başlanğıc koordinat 0 olduqda ve son koordinat 64, T beraber 4 olduqda son koordinat düstur X beraber X0 üstte gel, B0 T üstte gel, A T koordinat bölünsün düsturuna müraciət edək. 64 beraber, bunu 0 götürük, bunu da 0 götürük, çünkü elə verilib, beraber A'nı tapaq buradan, T 4, onun kvadratı 16, buradan da A beraber de 8 metr bölünsün saniye kvadratı alarıq. 4-cü saniye sonunda sürətini soruşur. V beraber V0 üstte gel AT'dir. Son sürət düsturu beraber təcil hərəkətdə. Burada da V0 0 verilib bizə. A 8 4-cü saniye sonunda 32 metr bölünsün saniye olar bu test tapışırımızın cevabı. 166 nömrəli test tapışırına baxaq. Düz xətli hərəkətdən cismin qrafikləri və ifadələr arasında uyğunluğun müəyyən edin sualı qoyulub. Bir cisim bərabər sürətli hərəkət edir. İki cisim bərabər yeniləşə hərəkət edir. Üç cisim bərabər yavaşlayan hərəkət edir. Birə baxaq görə hansı qrafik uyğun gəlir. Bərabər sürətli deyirsə, bəli, sürətin proyekt zamandan asılı qrafik ki, zaman oxuna paralel. Bax, bu B variantında göstərilən cisim seçilmiş ox istiqamətində düz xətti bərabər sürətli hərəkət edir. Bax, buna uyğun başqa bir var mı? Deməli, 1-ə B dedik. İndi baxaq. Yoxdur. Başqa 2-yə baxaq. 2 deməli, bərabər yeniləşən hərəkət edir. Bərabər yeniləşən C. Cisim seçmiş olsun, bərabər yeniləşən hərəkət edir. 3. Cisim bərabər yavaşlayan A. Bərabər yavaşlayan cisim seçmiş olsun, bərabər yavaşlayan hərəkət edir. D. Ona uyğun sürətin zamandan asılı qrafiki də belə olacaq. Y variantında cisim hərəkət etmir. Deməli, cavablar yazılanda bir belə yazılır. Deməli, bir B isə sonra nöqtəli vergül qoyulur. 2-yə də yalnız C uyğun nöqtəli vergül qoyuruq. A, D. Bunlar arasında sadəcə vergül qoyulur. Çünki A, D də 3-ə aid olduğu üçün. 167 nömrəli testə baxaq. Düz xətli hərəkətdən cismin qrafiklər və ifadələr arasında uyğunluğu müəyyən edin. Cisim X oxunun əksi istiqamətində hərəkət edir. A tərcim proyekt, B X sürətin proyeksiyalardır. Bərabər yeniləşən hərəkət edir, bərabər yavaşlayan, bərabər sürətli hərəkət edir. İndi 1-ə hansı, 2-ə 3-ə hansı onu tapmalıyıq biz. Deməli, yenidə qrafikləri oxumağı bacarmalıyıq. Cisim seçilmiş oxun əksi istiqamətində hərəkət edirsə, bərabər yeniləşən hərəkətə aid deyil A.
1'e B olacak. Çünkü dedi ki beraber yeğenleşen hareketlerse süratin proyeksiyasına tercihin proyeksiyaları eyni işareli olmalı. Ve cisim ilk sorun eksi istikamet hareket izme B0 menfidir. Tercih de menfi olan da o yeğenleşen hareket olacak beraber yeğenleşen. Demek 1'e B düz gelir. Bakalım başka variant varsa. B başka variant yoktu. 2 beraber yavaşlayan A uygun gelir. Başkası varsa A yavaşlayan bu yeğenleşen düzeltti beraber düzeltti yavaşlayan C'de seçilmiş okun eksi istikam Y ve 1'e B dedik. C, A, Y beraber yavaşlayan çünkü burada tercihin proyeksiyası müsbet ve seçmiş okun eksi istikameti beraber yavaşlayan hareketli Y ve 3'e de beraber süratli Vx'in süratin proyeksiyonu grafiki C ve D'de olduğu kimi ise beraber süratli süratin proyeksiyonu C'de zaman okuna paralel C D her ikisi de süratin proyeksiyonu zamanının lastikler zaman okuna paraleldirse bu x okunun eksi istikametinde düz hatim onda burada vurgulandığı için x okunun eksi istikameti onda C'ni götürebilmek yalnız D götürürük ben 1'e B 2'ye A Y 3'e de D. 168 nömrəli testə baxaq. Sual belədir. Düz xəttli hərəkətdən cismin koordinat və sürət qrafikləri və ifadələr arasında uyğunluğu müəyyən edin. 168 1'e baxaq, qranslar uyğundur. Bir də nə deyilir? Cisim X oxu istiqamətə bərabər yeniləşən. B düz gəlir. Y düz gəlir. Ha. Koordinatın zamandan asılı parabolan sağ qolu üzrədir. Və seçilmiş o istiqamətdə bərabər yeniləşən. Burada da başlanğıc sürət müsbətdir. Getdikcə sürət artır. Seçilmiş o istiqamətində bərabər yeniləşən. 1'ə B, Y dedik. Sonra 2. Cisim X oxunun əksinə bərabər yavaşlayan hərəkət edir. X oxunun əksi istiqamətində bərabər yavaşlayan bu A X oxu istiqamətində bərabər yeniləşəndir. C isə X oxunun əksi istiqamətində bərabər yavaşlayandır. Deməli 2-yə C düz gəlir. Başqa variant yoxdur. 3-də cisim X oxusuna bərabər sürətli hərəkət edir. Bu D variantı. 3-ə də D. Mən 1'ə B, Y, 2'ə C, 3'ə D. 169 nömrəli testə baxaq indi. Uyğunluğu müəyyən edildi. Düz xətt üzrə hərəkət edən cism yer dəyişməsinin proyeksiyası zamanın asılı qraf vermiş. Qrafikin O, A hissəsi oxuyuram. Bax, bu yer dəyişmə proyeksiyası zamanın asılı qraf. O, A hissəsində seçilmiş oxun əksi istiqamətində bərabər yavaşlayan. Sonra AB isə hərəkət etmir, BC hissəsində isə bərabər yeniləşən hərəkət edir. O A da BC də paraboladır. AB hissəsində, deməli, indi bu variantlar, cisim OX oxunun əksi istiqamətində bərabər yavaşlayan hərəkət edir. Bəli, 1'ə düz gəlir A. Cisim sükunətdə, cisim o çox riskəmə bərabər yeniləşən, cisim təcili sıfıra bərabər, çox riskəmə bərabər yavaşlayan hərəkət edir. Cisim o çox riskəmətində bərabər yavaşlayan. 1'ə, dedik 169'da, 1'ə A, 2'ə baxaq, AB hissəsində. AB hissəsində cisim hərəkət etmir. Cisim deməli sükunətdədir. 2'ə B yaza bilirik. Ora
D de yazabiliriz. Çünkü hareket etmişse de tercih sıfırda. Ve 3'e BC hissesinde de bu cisim beraber yeğenleşen hareket. O hissesinde beraber yeğenleşen. 3'e de C. 1'e A, 2'ye B, D, 3'e C. 170 nömrə test bunun kimidir, ama onu da araştıraq. Şagirdlerimiz burada çətin çəkirlər. Düz xətt üzə hərəkətlə cismin yer dəyişməsi zamanı nasıl görür? Yenə sualları oxumadan qrafiki oxuyuram. Cisim OA hissəsində seçilmiş oksigen bərabər yavaşlayan, AB-də hərəkət etmir, BC-də isə seçilmiş oksigen bərabər yeniləşən hərəkət edir. Onda 1-ə 170-də 1-ə cism oksigen bərabər yavaşlayan hərəkət A 2. Bu tip testlərdə bəzən asan tapdıqlarınızı qeyd edin birinci. AB hissəsində hərəkət etmir. Da, deməli 2-yə B sünnətdədir. Sonra 3-ə də cisim bərabər oksigen əksis qanunu bərabər yeniləşən hərəkət edir. D. Deməli A, B, D-ni dəqiq bilin. İndi baxaq, iki variant qalıb. Bunlardan hansı hansına uyğun gələcək? Tərcini sıfıra bəl. AB hissəsində bu 169-da da qeyd edən hərəkət etmirsə deməli tərcil sıfıra bərabər. Deməli bura C-də yaza bilər. 1-ə A, 2-yə B, C, 3-ə də D. Y variantı heç birinə düz gəlmir. O isə o xüsusən. İndi aha, biz 171 nömrəli test tapışıralım. Yine 171 növrəli testdə qrafiki oxuyacağım. Cisim əvvəlcə seçmiş oxun əksi istiqamətində bərabər yavaşlayan hərəkət edir. Sonra AB isə hərəkət etmir, BC-də isə bərabər yeniləşən hərəkət edir seçmiş oxun. Buna uyğun biz 169 növrəli testdə yazdığı üçün çox İzahat vermədən cavabları yazacağım. 1, 2, 3, 171. B, Y düz gəlir. 2-yə C düz gəlir. 3-yə də A. B-də nə deyilir? O A hissəsində cisim OX oxunun əksi istiqamətində bərabər yavaşlayan. Doğru, bayaq da dedik biz. Sonra Y-də cismin tərcili başlanğıc sürətin əksi istiqamətindədir. Bərabər yavaşlayan cisim deməli ona tərcillə sürət bir-birinin əksinədir. 2-yə AB hissəsində yazdıq C variantı cisim sükunətdədir. Yəni tərcil 0 bayaq ki testdə var idi. Burada elə variant yoxdur. 3-ə də BC hissəsində yazdıq A. Cism OX oksigen bərabər yeniləşən hərəkət edir. Buna uyğun bayaq yazmışdıq. 172 növrəli test. Uyğunluğu müəyyən edir. Yenə qrafiki oxuyacağım sizə. Cism AB hissəsində seçmiş oksigen bərabər yavaşlayan, BC-də sürət 0-də hərəkət etmir, CD-də isə seçmiş oksigenində bərabər yeniləşən. İndi AB hissəsində onda 1 yazar. 1, 2, 3. 171 bilə B, Y, 2-yə C, 3-yə A, D. Dedi ki, seçilmiş oksigamətində bərabər yavaşlayan B var, cisim tərcilin proyeksiyası mənfidir. Bəli, seçilmiş oksigamətində A nöqtəsində başlanan sürət müsbətdir. Bərabər yavaşlayan da, onda tərcilin proyeksiyası mənfidir. Və Y-də cismin sürəti və tərcil əks istiqamətdir. Bəli. Sürət müsbətdir, tərcil mənfi. 2-yə C yazdıq. Cisim tərcil 0-a bərabərdir. 3-ə də A yazdıq. Cisim tərcil proyeksiyası müsbətdir, seçilmiş oksigamətində bərabər yeniləşən hərəkət edir. Bəli. D cismin sürət və tərcil eyni istiqamətdir. Bəli, bərabər yeniləşən hərəkət edirsə bu iki vektor eyni istiqamətdir. Önəmli. Hələlik buraya qədər. Təbii ki, bu fəslə aid, yəni düz xətti bərabərsində dəyişən sürətlərə qədər test tapşırıqları qalıb, orta sürət hərəkətinin ismini gələn videoda onlara da izahat verəcək çox gecikmədən. Özünüzə yaxşı baxın, sağ olun.
Binokulda kaldım.